ruhiyesi olmadığı için, aksiyalar olmadığı için ama o insanların əhval ruhiyesine çok təsir etmiyor. Ama İsveç'də və yaxud da ki Danimarka'da və yaxud da ki Fransa'da o şeyler olduğu için insanların əhval ruhiyesine təsir edir və bir qism insanlar məhz o əhval ruhiyyəyə səs verirlər. Burada üzr istəyirəm, başqa bir şey diqqət çəkmək istəyirəm. Erdoğan'ın xarici səfərlərində demək olar ki bir mənalı şəkildə xaricdəki türk icmaları ilə görüşlər olur. Bəli. Mən dəfələrlə bunu müşahidə eləmişəm. Məsəl üçün Almaniyada, Balkan ölkələrinə səfərlərində böyük toplantılar keçirir. Türkiyənin həmişə xaricdə yaşayan türklərin yanında olduğunu deyir və s. Hətta açıq şəkildə çağırışlar edir ki, siyasi partiyanızı yaradın, seçkilərdə iştirak edin, yaşadıkları ölkədən söhbət gedir. Eyni zamanda bilirsiniz, Türkiyədən Amerika'da büyük bir Türkiyə evi açıldı Erdoğan hakimiyyəti dövründə. Yəni bunu da bir səbəb kimi dəyərləndirə bilərik də. Təbii ki, çünki Erdoğan həmişə öz qayğısını əsirgəmir xaricdə yaşayan təbii ki. Türklər. Amma bilirsiniz, Almaniyada türklər siyasətdə kifayət qədər aktiv iştirak edirlər. Məsəl üçün, Almaniya Bundestagında, parlamentində 18 türk əsilli deputat var. Hətta nazir var, türk əsilli Özdəmir, orada keçmiş Yaşlılar Partiyasının keçmiş həmsədri, indi artıq həmsədə deyil, ancaq o partiyanın təmsilçisidir, indi nazir vəzifəsini tutur. Kənd təsərrüfatı və ətraf mühit nazirini vəzifəsini tutur. Parlamentdə 18 Türk milletvekili var ki, onlar da 3 siyasi partiyanın təmsilçisi olarak həm iqtidardakı, keçmiş iqtidardakı Hristiyan demokratların, indiki iqtidarda olan sosial demokratlarla və yaşlıların təmsilçiləri olarak parlamentdə təmsilçisi. Çünki Almaniyada kifayət qədər Türk əsli seçici kütləsi var və xüsusilə sol partiyalar o seçici kütləsinin həmişə dəstəyini almağa çalışırlar. Buna görə də həmişə öz siyahlarında türk siyasətçilərə yer verirlər. Bu onu göstərir ki, türklər Almaniyada və yaxud da ki İsveçdə və yaxud başqa ölkələrdə o ölkənin siyasi həyatında iştirak edirlər. Amma özlərinin etnik kimliyi üzərindən partiyalarını yaratsalar, o cəmiyyətlərdə böyük səs ala bilməzlər. Ən yaxşı yol, bir ölkənin siyasi həyatında iştirak etmənin ən yaxşı yolu o ölkədə mövcud olan strukturlaşmış partiyaların fəaliyyətində iştirak etmək və o partiyaların təmsilçisi kimi parlamentdə, hökumətdə təmsil olmaqdır. Məsəl üçün bizim bu qardaş Gürcüstanda, bizim orada çox minli soydaşlarımız var. Onların bir zamanlar da elə fikirlər var idi ki, onlar öz partiyasını yaratsınlar. Amma o yanlış bir fikir idi. Mövcud olan partiyaların fəaliyyətində iştirak etmək, önə çıxmaq və parlamentdə... Azərbaycanın deputatı var, Gürcüstan 2-dir yoxsa 3-dir, Var. Əvvəlki parlamentdə daha çox idi, məsəl üçün. Amma indi bu dəfə seçki daha az... Milli Hərəkat Partiyası daha çox Azərbaycanlı deputatın irəli sürmüş, namizəd irəli sürmüşdü və o zaman bir çoxu deputat mandatı ala bilmişdi. Yəni, bu hansı partiyanın fəaliyyətində daha çox iştirak edirsiniz, o sizin daha çox namizədinizi irəli sürür. Çünki sizin vasitənizinə, sizin mənsub olduğunuz insanların, etnik qrupun və yaxud da ki, milli azlığın səslərini almağa çalışır. Bu, bütün ölkələrdə təcrübədən keçmiş bir siyasətdir, taktikadır, bütün ölkələrdə istifadə olunur. Amma istər Azərbaycanlar üçün, istər türklər üçün ən doğrusu oldu ki, o ölkələrdə yaşadıkları ölkədə, vətəndaşı olduqları ölkələrin siyasi həyatında mövcud olan siyasi partiyaların fəaliyyətində iştirak etmək, yaxşı fəaliyyət göstərib, parlamentdə, yerli idarə etmə orqanlarında, hətta hökumətdə təmsil olmaq mümkün ola bilər ki, bir zaman gələr Almaniyada bir türk əsilli insan gəlib dövlətin başçısı ola bilər, hökumətin başçısı ola bilər. Məsəl üçün 30 il, 40 il əvvəl İngiltərədə bir hind əsilli şəxsin gəlib başnazir olacağını heç kəs düşünə bilməzdi. 50 il əvvəl Amerikada heç kəs düşünə bilməzdi ki, qara dərili bir şəxs gəlib ölkənin prezidenti ola bilər və yaxud da ki, Şotlandiyada Pakistan əsilli bir şəxsin gəlib başnazir olacağını 50 il əvvəl heç kəs ağlına da gətirə bilməzdi. Amma zaman keçdikcə cəmiyyətlər dəyişir. Mən şübhə etmirəm ki, bir 50 il sonra Almaniyada qeyri bir Alman başnazir ola bilər. Hətta 10 il sonra ola bilər. Məsəl üçün, əgər Yaşlılar Partiyası 3 il, 5 il əvvəl, daha doğrusu 5 il əvvəl keçirilən seçkilərdə
qalib gəlsəydi, o zaman partiyanın həmsədri Özdəmir başnazir ola bilərdi və yaxud da ki, başnazirin müavini ola bilərdi. Bu imkanlar insanlara o zaman yaranır ki, siz o ölkədəki sizə mövcud olan siyasi partiyaların fəaliyyətində iştirak edirsiniz. Əgər orada iştirak etmirsinizsə, heç kəs sizi belə deyək ki, dəvət edib hər hansısa bir vəzifə vermir. Bu baxımdan heç şübhə etmirəm ki, nə zamansa Almaniyada və yaxud da Avropanın digər ölkələrində türk əsilli insanlar hökumət başına gələ bilər, dövlət başına gələ bilər. Bu baxımdan etnik kimliyi üzərindən deyil, dəyərlər üzərindən çıxış etmək daha doğrudur. Çünki onda sən bütün cəmiyyətin diqqətini çəkə bilirsən, bütün cəmiyyətdən dəstək ala bilirsən. Əgər bir etnik kimliyi üzərindən çıxış eləyəndə yaşadığın ölkədə yalnız o azlıq etnik qrupun dəstəyini qazana bilərsiniz. Aydın Xəqanım, söhbət indi xaricdə yaşayan Türkiyə vətəndaşlarından getmişkən, mən daha bir fakta diqqət çəkmək istəyirəm. Bu, Erdoğanın xarizması ilə bağlıdır. Xaricdə yaşayan türklər, belə deyək də, böyük əksəriyyəti həm də Erdoğan ona görə stavka edirlər, deyilənlərə görə, yəni səbəblərdən biri olaraq. Erdoğanın bir xarizması var, Erdoğanın bir dünyanın hegemon dövlətləri qarşısında belə deyək də bir yumruğu stolun üstə vurmağı var, filanı var, biraz ortaya kəskin siyasi irada qoymağı var. Yəni bu faktorda rol oynaya bilirmi? Heç şübhəsiz ki, sosiologiyada belə bir yanaşma var, belə bir daha doğrusu faktik olaraq sosiologiyanın təsbit elədiyi bir hal var. Xarizmatik lider seçkiyə gedərkən 1-0 öndə başlayır. Onun xarizması cəmiyyətdə o xarizmatik liderə, güclü liderə sığınmaq istəyən insanların dəstəyini qazanır. Bütün cəmiyyətlərdə, xüsusilə də ki, demokratiyanın tam oturuşmadığı, cəmiyyətin özünə tam güvənin olmadığı toplumlarda cəmiyyətin bir hissəsi güclü liderə səs verir. İstəyir ki, onun problemlərini o güclü lider həll eləsin, onun əvəzinə o güclü lider qərarı versin, onun üzləşə biləcəyi təhlükələri o güclü lider dəf eləsin. Bu baxımdan xarizmatik liderin sosiologiyada təsbit olunduğu kimi seçkiyə 1-0 önünə başlaması Türkiyə timsalına da özünü göstərir. Rəcəb Tayyip Erdoğan türk toplumunun mərhum Mustafa Kemal Atatürk'dən sonra yetişdirdiyi ən xarizmatik liderdir. Amma biz bunu heç zaman unutmamalıyıq ki, xarizmatik lider heç də ən doğru lider olmaqsı demək deyil. Bəli, xarizma bir siyasətçi üçün çox vacib məqamlardan, amillərdən biridir. Amma bu o demək deyil ki, xarizmatik lider ən doğru liderdir. Bəzən xarizmatik lider ən belə deyək ki, zərərli lider olur. Məsəl üçün, demokratiyanın tam oturuşmadığı ölkələrdə xarizmatik liderin xarizması cəmiyyəti o qədər əzir ki, cəmiyyətdə bir avtoritarizm yaranır. Məsəl üçün, mənim yadımdadır ki, 2007-ci il seçkilərindən sonra, Türkiyədə keçirilən 2007-ci il seçkilərindən sonra bu AKP-nin ikinci seçkisi idi və böyük üstünlüyündən qalib gəlmişdi. O zaman seçkiləri təhlil edən sosioloji araşdırma mərkəzlərində belə bir rəy var idi ki, Erdoğanın xarizmasının həddindən artıq böyüklüyü cəmiyyətdə avtoritarizmə meyil yaradır, cəmiyyətdə bir avtoritarizmə yaradır. Yəni, o xarizmatik liderin xarizması cəmiyyəti əzir, demokratik təsisatları əzir, demokratik cəriyanları əzir, o düşüncəni əzir, avtoritarizmi güclendirir. Avtoritarizmin oturuşması üçün iki önəmli faktor var. Onlardan biri xarizmatik liderin olmasıdır. Bax, bunun Venezuela nümunəsi də göstərib, Türkiyə nümunəsi də, ondan sonra Macaristanında da deyə bilərik, başqa ölkələrdə də deyə bilərik. Nə lider nə qədər xarizmatikdirsə, o özünün xarizması ilə ətrafındakılardan bir boy uzun görsənir, bir boy hündür görsənir və daha çox diqqət çəkir. Və qeyd elədiyim kimi, o öz güvəni olmayan cəmiyyətlərdə də toplumun bir hissəsi ona sığınmaq istəyir. Onun himayəsində olmaq istəyir. Bu bir qədər də bu müsəlman ölkələrində, türk dünyasında ona görə çox qabarıq üzə çıxır ki, burada bir ata kultu da var. Hə, o atanın
ailənin bütün problemlərini həll etməsi, bütün təhlükələrin qarşısını alması. Bir güvən yeri də belə deyir, güvən yeri. Amma Xəqanov bəy, yenə razılaşın ki, Kemal Kılıçdaroğlu ilə bağlı eyni sözlər demək mümkün deyil. Təbii ki, Kemal Kılıçdaroğlu. Çıxışında ümumiyyətlə, kifayət qədər belə deyək, səhvlər müşahidə olunur. O gün bir Atatürk'ten bir misal getirmek istedi. Misal için dedi ki, Atatürk böyle demişti, durdu kaldı, söz de yaddan çıktı. Sonra o, neyse bir onu hatırlamak istemiyorum. Yani bir aratorluk, bir kütleni el alabilmek kabiliyeti. Etiraf eyle ki de bu Erdoğan'da var, Kılıçdaroğlu'nda yoktu. Recep Tayyip Erdoğan siyasete devlet memurluğundan gelmiyor. Birbaşa belə deyək ki, gəncliyindən siyasətə qoşulub və siyasi səhnədə formalaşıb. Xüsusilə Nəcməddin Ərbakan kimi bir liderin yanında formalaşıb, orada partiya daxilində bir rəqabət keçib. İstanbul kimi daima siyasi rəqabətin olduğu bir mühitdə formalaşıb. Amma Kemal Kılıçdaroğlu siyasətə dövlət aparatından gəlib, məmur həyatından gəlib. Məmur heç sabah belə deyək ki, aktiv siyasi həyat yaşamır. Onun bir belə deyək ki, sosial məmur aparatındakı sosial liftlə nə qədər irəli gedə bilirsə, o qədər irəli gedir. Orada xüsusi bir siyasi istedada ehtiyac olmur. Bu hər iki insanın fərqli həyatı, siyasi keçmişi bugün özünü göstərir. Qeyd elədim ki, biri məmur həyatından gəlib, o biri isə gəncliyindən siyasi həyatda olub, siyasi proseslərin içərisində olub və onu bir siyasi lider kimi formalaşdırıb, yetişdirib. Xüsusilə onunla nəzərə alaq ki, bunun həm də bir idmansı keçmişi var. Bu da bir təsir edici faktordur. Yəni, idmançıların belə deyək ki, bir, necə deyərlər, bir iradəsi olur, bir əzmikarlıq olur. O da ona bir təkan verən məqamlardan da. Amma məmurda o idmançı əzmikarlığı, idmançı iradəsi olmur və yaxud da ki, siyasi əzmikarlığı olmur. Bu baxımdan siz haqlı olaraq onu qeyd edirsiniz. Yəni, bunlar fərqli-fərqli siyasi liderlərdir. Onları, belə deyək ki, tələzin eyni gözünə qoymaq mümkün deyil. Bunlar fərqli-fərqli şəxslərdir, fərqli-fərqli kimlikləri olan insanlardır. Bu baxımdan heç şübhəsiz ki, Rəcəb Tayyip Erdoğanın seçkiyə gedərkən o baxımdan üstünlüyü var idi. Məsəl üçün, siz bilirsiniz, Pakistanın keçmiş baş naziri İmran Xanın cəmiyyətdə sevimli edən, onun dəstək qazanmasını təmin edən amillərdən biri məşhur idmançı olmasıdır. Onun çox sevilən idmançısı bu Pakistanın ən məşhur idmançılarından biri olub və orada bir populyarlıq qazanıb və siyasətə gələndə artıq belə deyək ki, cəmiyyətdə bir geniş kütləsi var idi, onu sevən insanlar var idi. Bu baxımdan, halbuki belə deyək ki, puxtələşmiş siyasətçi deyildi. Amma o idmanda qazandığı tərəfdarları siyasi səhniyə daşıya bildi. Xəqanov bəy, bu seçkidə Sinan Oğan faktoru da qabardı. Yəni ki, belə deyək də, bu seçkinin qalibi Sinan Oğan olmasa da, amma bu seçki Sinan Oğana böyük bir uğur qazandırdı deyə bilərik. Bəli, daha da populyarlaşdırdı və s. Faktiki olaraq bu günləri hər iki tərəf, həm Erdoğan tərəfi, həm də Kılıçdaroğlu tərəfi gözün dikib Sinan Oğana. Siz necə düşünürsünüz? Sinan Oğan faktoru ikinci turda nə dərəcədə ciddi rol oynaya bilər və hansı tərəfi stavka eləyəcək Sinan Oğan? Necə düşünürsünüz? Bilirsiniz, bütün rəy sorularında Sinan Oğanın 2,2%, 2,4% keçə biləcəyi inandırıcı görsənmirdi. Hər kəs qeyd edirdi ki, bütün araşdırma mərkəzləri 2,2-2,4% arasında səs toplayıcı. Amma 5,2%-dən artıq səs toplaması onun hər şübhəsiz ki, uğurudur və siyasi kariyerasında bir başlanıc ola bilər. Bilirsiniz ki, Türkiyənin milliyyətçisi kəsimində yeni bir liderə ehtiyac var. Bir tərəfdən Dövlət Baxçanın artıq kifayət qədər yaşı var. Digər qanatda Meral Akşener'in qadın olması və belə deyək ki, çox xarizmatik lider olmaması milliyyətçi kəsim üçün bir xarizmatik lider ehtiyacı yaradır. Və bu seçkilərdə qazandığı uğru doğru istifadə edə bilsə, bu kapitalı doğru yönəldə bilsə, Sinan Oğanın gələcəkdə çox perspektivli bir gələcəyi ola bilər. Sinan Oğan kimi
müdafiə edəcək. Bu çox Türkiyədə bu günləri ən çox müzakirə olunan mövzulardandır. Birincisi onu qeyd edim ki, ona səs vermiş 2 milyondan artıq seçici, heç də onun hərbi hissəsi, ordusu deyil ki, bir komanda ilə bu cəbhədən digər cəbhəyə keçirə bilsin. Bu bir ordu deyil, bu seçicidir. Bu əfalı ruhiyyə ilə səs vermiş, milliyyətçi kimlik üzərindən səs vermiş seçicidir. Amma heç şübhəsiz ki, o seçici özünün yeni liderinin kimi dəstəkləyəcəyinə diqqət edəcək. Və burada ortada olan bir məqam var, Sinan Oğan və onun namizədliyini irəli sürmüş ata blokunun şərtləri var. O şərtlərə hansı qüvvə cavab versə, Sinan Oğan onu dəstəkləyə bilər. Sinan Oğan real olaraq hakimiyyət istəyir, yeni hakimiyyətdə pay bölgüsü istəyir və bu pay bölgüsünə aparmağa ən real Rəcəb Tayyip Erdoğan görsənir. Ona görə bu prinsipdən çıxış etsək, onu ən çox dəstək verə biləcək şəxs Rəcəb Tayyip Erdoğan görsənir. Çünki o daha hakimiyyətə, o daha yaxındır. Hakimiyyətə daha yaxın olanı dəstəkləyib ondan. Amma burada Dövlət Baxçəli faktoru var. Dövlət Baxçəli ilə Sinan Oğan MHP-nin qurultayında sədrli üzərində rəqabət aparıblar və Sinan Oğan özünü o partiyanın lideri kimi görmək istəyir. Dövlət Baxçəli isə o vəzifəni ona vermək istəmir və gələcəkdə ümumiyyətlə partiyanın başında görmək istəmir. Bu baxımdan onun indi nazir vəzifəsi və yaxud da hər hansısa bir nazirdən də yüksək, məsəl üçün vitse-prezident, prezidentin müavini kimi bir statusda hökumətdə təmsil olması onun gələcəkdə MHP-nin şübhəsiz ki, liderinə çevirəcək. Çünki MHP-nin o zaman elektoratı da onun yanına axın edəcək. Faktik olaraq o Dövlət Baxçəlidən bir pillə öndə olacaq dövlət aparatında. Bu baxımdan xüsusilə onu da nəzərə almaq lazımdır ki, MHP daha çox dövlət içərisində olmağı sevən partiyadır. MHP-çilər, milliyyətçilər dövlətin içərisində, dövlət aparatının təmsil olunublar da zamanında. Dövlət içərisində, dövlət aparatının içərisində yer almağı sevən partiya insanlardır. Yəni Rəcəb Tayyip Erdoğanın hökumətində təmsil olunmurdular, amma bürokratik aparatda təmsil olunurdular. Bu baxımdan Dövlət Baxçəli onun birdən-birə onun önünə keçməsinə razılıq verə biləcəyini düşünmürəm. O razılıq verməsə də Rəcəb Tayyip Erdoğan onun üzərindən keçib, onu adlayıb Sinan Oğanla əməkdaşlıq edəcəyinə də şübhə edirəm. Amma